Dəyərli oxucular, 20 yanvar şəhidi Zahir Zəbioğlu Nuriyev 1971-ci il sentyabr ayının 8-də Bakı şəhərində anadan olmuşdur. 1978-ci ildə Bakı şəhəri Nəsimi rayonunda 19 saylı orta məktəbin 1-ci sinifinə getmişdir. 1988-ci ildə orta məktəbi bitirib, indiki Azərbaycan Texniki Universitetinin maşın qayırma fakültəsinə qəbul olmuşdu. Lakin universiteti bitirmək ona qismət olmadı. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə evdən çıxıb bir daha geri dönməyib. Atası ilə həmin gecədən Zahiri axtarmağa başlayır. Əvvəlcə küçələrdə, sonrakı günlər isə xəstəxanaları, morqları, hətta həbsxanaları da axtarır. Amma heç bir yerdə tapa bilmir. 1997-ci ildə Zahirə şəhid statusu verilir. 2000-ci ildə isə Şəkli Şəhidlər Xiyabanında əbədiləşdirilir. Allah şəhidimizə rəhmət etsin.